Salam dostlar, hər birinizi xoş gördük. Bu gün sizlər ixtimayadda paylaşdığım sualların izahını verəcəyəm. Deməli, P2O5 nüshaqlar su ilə reaksiyası müxtəlif temperaturlarda aparılır. Yəni üç temperaturda aparılır uşaqlar: 0 dərəcə C-də, 20 dərəcə C-də və 100 dərəcə C-də. Yəni bu P2O5, yəni fosfor 5 oksidi götürüb lər su ilə reaksiyasını müxtəlif temperaturda 0 dərəcədə uşaqlar alırlar H3PO3. 20 dərəcədə alırlar H4PO7-ni. 100 dərəcədə alırlar, yəni maksimal temperaturda, yəni götürürlər orta fosfatı. Ona görə 0 dərəcə C-də H3PO3 adı nədir onun? Metafosfat. 20 dərəcə C-də alırlar H4PO7. Adı nədir? Pirofosfat. 100 dərəcədə alırlar H3PO4. Adı nədir? Orta fosfat ə bax belə. Bir də sizə bunu qeyd etmişkən biz HPO3 və bir də HPO3 var ki, bularni nə isə qarışdırmaqda. Yəni bizim HPO3 əsas HPO3ümüz metafosfatdır. Bir də var, bir də var. Fosfit. Fosfit. Bilirsiniz ki, fosfit necədir uşaqlar? H3PO3-dür, H3PO3. H3PO3. Gəlirdə, düşürdük HPO3. -ə. Bunları biz necə qat sütürməyək? Yəni baxın, fikir verin. Metafosfat da HPO3-dür. Bax, bunun adı metafosfatdır. Daha əsl, normalda uşağa yenə deyirəm H3PO3 metafosfatdır. Bir də var. Yenə H3, amma ona deyirəm fosfit. Fosfit. Bunları necə qat sütürməyük uşaqlar? Metafosfat turşusu nədir? Anadan gəlmir HPO3. -dür. Yəni neçə əsaslı turşudur? Baxın, neçə əsaslıdır bu? Və burada əsas nədir? Hidrogenin sayı. Hidrogeni nədir? Nə bir dənə. Deməli, bir əsaslıdır. Bir də bizə deyir, fosfit. Fosfit da HPO3-dir. Amma fosfit əvvəlcədən H3PO3 olub, gəlib düşüb HPO3. -dür. Fikir verin, fosfitdə əvvəl hidrogen 3dən idi. Gəldi, düşdü bir dənəyə. Nə qədər yerdə qalır? 2 dənə. Yəni artıq uşaqlar siz buradan bildiniz ki, hip metafosfat, yəni anadan gəlmə HPO3 olan HPO3. Əsas bax bu HPO3düsə, bu bir əsaslı olanda metafosfatdır. Amma H3PO3 olub, sonra özün HPO3-ə bənzədən, yəni üçü burada bilin də götürüb düşürdüb, iki əsaslı olan olur nə? Fosfit. Aydındır uşaqlar? Yəni bunu mən sizə oradan izah elədim. Sonra ikinci Kalsium karbonatın parçalanması reaksiyasına baxaqmı uşaqlar. Kalsium karbonat bu bəsit reaksiyamızdır, düzdürmü? Kalsium karbonat parçalananda kalsium O + CO2 kəmələ gətirir. Düzdürmü? Ee karbonat aktivlərinin karbonatın parçalananda oksidlə CO2 kəmələ gətirir. Deməli alınmış xmartəs nədir? Kalsium oxidə, çünki CO2 görünsüz çıxıb. Düzdür? burda CO2 var. Reaksiya neçəsində CO2 alınır? Görürsüz, sağa sola baxın. Deməli alınan X maddədədir kalsium. O. İndi deyir X-in üzərinə gəl karbon, kalsium oxusuna karbon gəlir. X-in üzərinə, yəni kalsium oxusuna karbon gələndə kalsium karbid + CO əmələ gətirəcək uşaqlar. Yəni bax uşaqlar, bir dənə sizə bir şey deyim. Məsələn, sizə veriblər ki, kuprimin üzərinə karbon gəl. Burda nə alacaqsınız? Ha, hə, deyil siz burada da Cu(OH)2-ə gedirəm. Yox, Cu(OH)2. Meh, əgər metalın passiv metaldsa, metal özü sərbəst şəkildə çıxır. Bax, burdakı metal necə hüsmetaldır uşaqlar? Passiv. Deməli passiv şəkildə çıxacaq özü. Gördünüz? Metal uca çıxdı, yerində qaldı CO. Məsələn, bax sizə bir daha reaksiya verirəm. Wolfram(VI) oksid. Wolfram budur, oksiddə, yəni bilirsiniz də, 6 budur ki, iki, bu. oksigen 2 oksigen 2-dir. Wolfram deməli 6-dır ki, ixtisar gedəndə üst düşsün burada. Üzənə karbon gəldim. Wolfram necə metaldır? Pozitiv, üçlü pozitivdirsə çıxsın, getsin ötür. Wolfram çıxsın, yerində qaldı, sü. Amma uşaqlar, aktiv metala fikir verin. Bu aktiv olduğuna görə artıq karbonla reaksiyası ilə karbid əmələ gətirəcəksiniz. Nə əmələ gətirəcəksiniz? Karbid. Karbid. Yəni kalsium karbid və təbii ki, süo da çıxıb gedəcək. Yəni burada süo nə var ki, yerdə qalıb süo getdi. Ondan sonra neftin fraksiya destillərsi. Neftin fraksiyası uşaqlı destillərlə belədir. Müxtəlif üsullarla biz alırıq, amma əsas 5 dənə fraksiyası var ki, biz bunları əzbərlə bilməliyik. Deməli, ən birinci benzindir, ondan sonra likroindir, sonra kerosindir, sonra qazoildir və sonda mazudur. Yəni fraksiya distillation deyəndə birinci benzindir, sonra liqroyundir, sonra kerosin, qazoil və mazut. Əzbərləsiz yaxşı olar. Təbii ki, əzbərləməlisiz. Benzin, liqron, kerosin, qazoil, mazut. Üzüm maddədən hidrogenin çıxarılmasına nə deyilir? Məsələn, götürürəm C2H6 alkandır. Alkandan hidrogeni çıxardıram uşaqlar. Hidrogeni çıxartdım. 2 dənə hidrogen çıxdı. Düzdür? Yerində qaldı C2H4. Və yuxarı götürürəm C3H8. Hidrogeni çıxartdım. 2 dənə hidrogen çıxartdım. Yerində qaldı C3H6. Uşaqlar bax bu hidrogeni çıxartdım. Bu reaksiyaya deyirəm bunu belə yazmı. Deməli bu reaksiyaya deyəcəm dehidrogenləşmə. Niyə? Çünki hidrogen çıxdı, getdi. Yəni hidrogeni çıxartdım. Artıq bu dehidrogenləşmə adlanacaq. Uşaqlar, bir də yazaram. Hidrogenləşmə, yəni dehidrogenləşmə bizə aydın oldu. Da. Nədir? Hidrogen çıxıb gedirsə, dehidrogenləşmədir. Birdə vağuşaq uşaqlar. Hidrogenləşmənin özü, dehidrogenləşmə yox ha, hidrogenləşmə. Hidrogenləşmə isə hidrogen çıxmasın, hidrogen reaksiya getsin. Yəni C2H4 üzərinə hidrogen aldı C2H4-ü burda, ikisi burda. Bir şey aşağı at. Bax bu oldu. Məsələn C3H6 üzünə gəlirəm hidrogen. Hidrogen gəldi C3H8. Gördüz? Yəni 6-sı burada, 2-ci də burada, 8. Oldu hidrogenləşmə. Bəs yaxşı, sizə desəm ki, C3H8-in üzərinə hidrogen gəl, aldığın C3H8-in üzərinə hidrogen gəl, siz deyəcəksiniz ki, bu reaksiyanı aparmaq olmaz. Səbəb? Çünki C3H8 doyub, baxın boyağın üzərinə nə zeytocin gətirirsən. Sən yeməyi yeyimsən, doymusan, ayrıdan yeyə bilərsən. Hə o gözün doymayan da o heç. Amma C3H8 doyub. Biz doymuşlara nə deyirik? Alkanlar. Alkanların ümumi formula nədir? Bax, yadımıza saxlayırıq, doymuş. Doymuş nədir? Alkan. Alkanın düsturunu yadımıza salıram sizə. CnH2n+2. İndi n-in yerinə 3 qoyanda C3H3-ü 2-yə vurdum, 6 üstə gəldim 2, 8. Gördünüz? C6H8 alındı. C6H8 deməli doyub. Hardan bildim doyub? Alkandır çünki. Alkanın düsturundan tapdım. Alkan doyubsa hidogen necə götürmür reaksiyaya? Axı doyanın üzünə hidogen gəlmək olmaz. Bax bu da belə. Üzüm maddədən hidogenin çıxarılması adlanırdı dehidrogenləşmə. Bir də ə, indi bayaq paylaşdığım sualda ə, uşaqlar deməli ki, çoxumuz NO demişik. Oksidlərdən biri digərindən fərqlənir uşaqlar. Deməli uşaqlar NO2 a turş oxsididir. Səbəb, çünki NO2-nin üzərinə su gəlirəm, nitrat turşusunu əmələ gətirirəm. Temperaturlar demirəm hələ ki sizə. Əsas bilirsiniz ki, nitrat turşusunun anhidridi NO2-dir. Sonra əsas N2O5-dir ki, üzərinə gəlirəm yenə suyu, nitrat turşusunu əmələ gətirirəm. N2O3-dür, üzərinə gəlirəm suyu, alıram artıq burada bir vahid az nitrit, HNO2. N2O5-dir, NO2-dir, nitratdır, amma N2O3 olanda nitritdir çünki oksidi azdır. CO2, CO2-nin də üzərinə su gəlirəm, alıram H2CO3, yəni karbonat. Amma uşaqlar, NO özü duz əmələ gətirmir, yəni su ilə reaksiya getmir. Yatan çıxarmırsınız, NO-dur, N2O-dur, CO-dur, silisiumO-dur. Bular hansı oksidlərdi? Duz əmələ gətirməyən. Yəni bax bu oksidlərə biz duz əmələ gətirməyən oksidlər deyirik və duz əmələ gətirməyən oksidlər su ilə reaksiyaya getmir. Deməli, burada digər oksidlərimizdən fərqlənən NO oldu. Gəlin elə siz NO2-nin temperaturdan asılıq reaksiyasına deyim. Yəni necə ya, uşaqlar? NO2 üzünə gəlinsin su, 2 dənə də elə belə ki, NO2 üzünə gəlinsin su. Biri var temperatur verirəm, biri də var soyuq halda verirəm. Yəni temperatur vermirəm. Laboratoriyada aparıblar və e birinci dəfə temperaturla aparıblar. Bir dəfə soyuq şəraitdə aparıblar. Temperaturla aparanda da, soyuq halda aparanda da hamsa nə yazırsınız? Nitratı yazırsınız. Amma temperatur olanda NO çıxardırsınız. Soyuq olanda NO2-ni. Yaxşı. Deməli, e, istər istili şəraitdə, istər soyuq şəraitdə anhidrid, yəni anhidrid nədir? Su ilə reaksiya girdinə nə alırsan? Turşu olaraq, nitrat alırsan ikisində də. Amma qaldı ki, digər baxımdan, ə, deməli, temperatur verəndə NO-nu əmələ gətirir. Yox, soyuq verirsə nitriti, yəni HNO3-nü verir. Özünüzə muait olun hələlik.